Mən Cəlilabad sakini Çingiz Təhməzov Fərruxoğlu 1973 təvəllüd. 1994-cü ildə hərbiyə sağlam gedərək, 1999-cu ildə hərbidən öz sağlamlığımı qoyub qayıdaraq, o vaxtdan bu vaxta kimi 3000 dənə telegrama məktublar vurmuşam. Prezident İlham Əliyev sənə, xanım Mehriban Əliyev sənə, ölkəndə demək olar ki, qoyduğum məmurlar, rəhbərlər, o məmur rəhbər olmasın ki, onlara mən telegrama məktublar qəbullarda olmuşam. Heç bir faydası yoxdur. Demək olar ki, bu hakimiyyət faydasız yığılıb hakimiyyətə. Biz hakimiyyətə inanan arxalanmışıq ki, hakimiyyətə, hakimiyyət isə bizi arxadan vururlar. Demək olar ki, bu hakimiyyət özlərin düşünüb fikirləşən hakimiyyətdir. Bu hakimiyyət demək olar ki, xalqa zülm edən hakimiyyətdir. Mən İlham Əliyev sənə səslənmişdim dəfələrlə, milyonlarla sağlamlığımı qoymuşam sizin üçün. Bu günləri mənim nə evim var, nə yolum var, nə qazım var, nə suyum var, nə gəlir yerim var. Xəstəliklərdən əziyyət çəkirəm. Hələ də mənim pensiyamı vermirlər. Cəlilabadın icra hakimi qoymuşsunuz, saxtakar, rüşvətxor. Məni çağırdı, barmaq sirkələyərək hədələyib təhqir elədi ki, səni quru böhtanlara üzvə adam durğuzaram. Səni qız zorlaması ilə triyeş narkotiklə soxaram, nəfəsi kəsərəm. Bəs budur qurduğun hakimiyyət. Nə üçün çağırmışdı? Məni bu çəkilişlə, bu şikayətlə qəbula girmişdim ki, sonra məni çağırdı ki, sənin problemi həll edəcəm. Sonra çağırdı, saxtakar rüşvətxor məmurları yığdı ki, səni bunları sənin üzvə durğuzaram, səni böhtanını içəri soxub nəfəsi kəsərəm. Heç bir şikayətə getmirsən, qəbula girmirsən ya məktub şikayət yazmırsan. Və sənin dövlətə nə xeyrində, bu ölkədə yaşamağa haqqın yoxdur. Mən də bunun sözü ilə Amerika Rus-Türk səfirliyinə ərzə qoymuşam. Ərzə qoymuşam ki, məni ölkədə yaşamağa qoymurlar, acımdan ölürəm, çöllərdə, soyuqda yaşayıram, təzyiqlər altında qalırıq. Kim tərəfdən? Məmurlar tərəfdən. Saxtakar, rüşvətxor məmurlar tərəfdən. Bəs sən bildirmirsən ki, İlham Əliyev. Konkret məmurlardan kimə müraciət eləmirsən? Məmurlardan Azərbaycanda prezidentindən tutmuş kiçik məmurlara kimi, icraya kimi müraciət etmişəm. Əllərində faktlardır hamısı. Faktlar göz qabağındadır. 3000 dənə telegrama məktub qəbullarda olmuşam. O deyir, mənim səlahətim çatmır, bu deyir, mənim səlahətim çatmır. Nazir deyir, baş nazir azərbaycanlıları qəbul eləmir. Amma vətəndaşları demək olar ki, prezident aparatı yox, kolxoz bazarıdır. Prezident aparatında vətəndaşlara əl qaldırırlar. Daxili İşlər Nazirliyində vətəndaşlara əl qaldırırlar, şikayətlərə baxılmır. Demək olar ki, xulqanxana başdan ayağa, xulqanlıqdır. Biz bilmirik kimə müraciət eləyək. Konkret şikayətlərin nədir? Konkret şikayətim, evim yoxdur. Kamaləddin Heydarovun əməkdaşları gəldi, baxdı, bax, bu dəqiqə dünən, istirahat gün onların qəbullarından gəlmişəm. Gəldilər evimi ölçdülər, biçdilər, ev uçur, tövlədir, mal tövləsidir. İlham Əliyev, mal tövləsində insan yaşayar, suyun nəmin içində. Hangi dövlətdə vətəndaş mal tövləsində yaşayır, suyun nəmin içində? Fövqəladə Nazirin əməkdaşları gəldi, yoxladı, telegrama vururuq qəbullarımıza, telegramaya cavab verən yoxdur. Nə bilim, şikayətlərimizə baxan yoxdur. Bəs ölkədə kim baxacaq? Baxın, Ərdoğan prezident öz ölkəsini necə qoruyub saxlayır? Bütün ölkəsini qoruyub saxlayır. Budur, budur, baxın, harada vuruşmuşam. Məmurların balaları xaricdə villalarda kef eləyir. Mənim bu daha budur, Heydər Əliyev verdiyi mükafatlar. Baxın, sağlamlığımı alıb əlimlə. Ya mənim sağlamlığımı geri qaytarın, ya da mənim əlilliyimi versin. Mənim əlilliyimlə 5000-6000 pul istəyirlər. 3000 pul ilə müalicə olunmuşam. Hal-hazırda vermirlər, budur. Xəstəlik kağızım, baş həkim deyir, icra hakimi bildirir. Sosial Müdafiə Nazirliyi Sahil Babayev saxtakar rüşvətxorun biridir. O vermir sənin əlillüyü, pul tələb edir. Bəs dəfələrlə mən müraciət etmişəm, bəs İlham Əliyev deyirsən ölkədən meydan oxuyursan dünyaya, amma vətəndaşın acından ölür. Başqa dövlətlərə dilənçi kimi səpələniblər. Bəs necə güclü dövlətsən, məmurlar, məmur özbaşınalığını yığışdıra bilmirsən, ölkədə rüşvət özbaşınalığını yığışdıra bilmirsən. Bəs sizə dəfələrlə səsləmişəm İlham Əliyev. Vətəndaşları əzirlər. Bəs belə adamlar ayağa qalxır. İlham Əliyev, düşünmürsən, fikirləşmirsən, niyə ayağa qalxıb? Qoyduğun icra kimi məmurlardır, vətəndaşları incidir ki, ölkədə yaşamağa haqqın yoxdur. Bəyəm ölkədə siz qərar verirsiniz, sizə inanaq, yoxsa icra kimi Zeynalov Nami müəllimə bildirir ölkədə yaşamağa haqqın yoxdur, sənin dövlətə nə xeyrindəyir. Mən özüm zəif xəstə adamam, özüm dövlətdən yardım, kömək istəyirəm. Dövlət mənə bugün nə uşaq pulu verir, nə sosial yardım verir, nə maaşla təmin edir, məni maaşla təmin etmir. İcra hakimi dəfələrlə deyir, səni işlə təmin edəcəm, gedir pul istəyir.
Bu saat cibində 2000 dənə, 1800-2000 dənə icraçının cibində kart var. Levi kartlar. Cəlləbadın 5 nömrəli məktəbin direktorun cibində 200 dənə kart var. Hangi idarəyə baxsan Levi kartlardır. Dövlətin büdcəsini məhv edirlər. Dövlətin yox, xalqındır. Mənim kimi günahsız insanların da haqqı yeyilir. Mən xahiş edirəm, Mehriban xanım, Mehriban Əliyev. Xahiş edirəm, ölkədə deyirsiniz, uşaqlar bizim sağlamlığımız, uşaqlar bizim gələcəyimizdir. Bəs uşaqların sağlamlığını nə maraqlamışsınız? Niyə uşaq pulu verilmir? Niyə uşaqlara baxılmır? Uşağın hüququ pozulmuş halda döyüş bir Füzulinin rayonunun döyüş bölgəsində erməni ilə üzbəyüz vuruşur. Bugün bilirsiniz o nə yer, nə içir, o harada yaşayır, hangi şəraitdə yaşayır. İkincisini böyük edirəm, 2 ildən sonra o gedəcək. Bugün hörmətli xanım, xanım Mehriban Əliyev, xəbəriniz var onun hangi şəraitdə yaşayır, çöldə suyun içində yaşayır, çöldə şaxtada, tufanda yaşayır, 30-40 metrə ara var, qaz xətlərindən 1000 manat pul istəyirlər, haradan verim? Bəs necə güclü dövlətsən, müraciət edirik, hüquqi pozulmuş vətəndaşları, deyirsən güclü dövlətəm, güclü dövlətsən, niyə məni evlə təmin eləmirsən, qazla yolla təmin eləmirsən?